Yəqin ki, bu videoda eBay'de suspend olduqdan sonra necə bir mail atmalıyıq ya da neler etməliyik tərzində bir video gözləyirsiniz. Və mən də məhz bu videonu çəkmək üçün belə bir şərhin gəlməsini gözləyirdim. Çünki axır əvvəl alıcılardan mənim dropshipping etdiyimi bilən olacaq və bunu şərh olaraq yazıb mənə göstərmək istəyəcəklər. Bəs yaxşı, bu bir problemdir. Təbii ki, xeyr. Gördüyünüz kimi şərh hələ də oradadır və eBay bu haqda mənə heç bildiriş də göndərməyib ki, sən nə işlə məşğulsun. İndi isə bunun səbəbini açıqlama vaxtı gəldi. Elə indicə öz eBay səhifənizə daxil olun və yuxarıdakı kömək və əlaqə sözünə basın. Bura daxil olduqdan sonra bizi birbaşa eBay'in kömək səhifəsinə göndərir və axtarış yerinə dropshipping yazın. Dropshipping axtarandan sonra burada bir dəqiqəlik bir artikel görmək mümkündür. Bura daxil oluruq və eBay'in öz səhifəsində rəsmi şəkildə dropshipping haqqında məlumat var. Maraqlısı odur ki, eBay burada dropshipping eləməyə icazə verdiyini deyir. Yəni deyir ki, dropshipping elə bir ticarət modelidir ki, burada siz stok tutmursunuz, yəni məhsullarınızı özünüzdə saxlamırsınız və birbaşa tədarükçülərdən göndərirsiniz. Yəni tədarükçülərlə bir yerdə işləyirsiniz. Və bu halda sizin alıcılarınız məhsulu birbaşa tədarükçülərdən əldə eləmiş olur. Aşağıda deyir ki, dropshipping modelinə o şərtdə icazə verilir ki, siz məhsullarınızı birbaşa wholesale tədarükçülərdən, yəni pərakəndə yox, toptan satış tədarükçülərindən alasınız. Yəni, buna eBay icazə verir. Amma burada bildirir ki, xatırlamaq lazımdır ki, dropshippingdən istifadə eləsəniz bilə hələ də siz ona məsuliyyət daşıyırsınız ki, məhsullar təhlükəsiz şəkildə çatdırılsın və müştəriləriniz bundan məmnun olsun. Biraz da aşağı indikdə buradakı yazılardan görmək olur ki, eBay deyir ki, siz məhsullarınızı eBay'de listələyən vaxtı, yəni məhsullarınızı satışa qoyan vaxtı birbaşa başqa retail mağazalardan və yaxud marketplace-lərdən istifadə edəndə, yəni Amazon, Walmart və yaxud başqa retail mağazalardan istifadə eləməyiniz eBay cəhətdən icazə verilmir. Deyir ki, bu eBay qaydalarına uyğun deyil və onunla nəticələnə bilər ki, sizin məhsullarınız və yaxud satışa qoyduğunuz məhsullar silinə bilər, geri qaytarıla bilər, onlar gizlənə bilər, yəni axtarış nəticələrində çıxmaya bilər və yaxud sizin satış leveliniz, yəni satıcı leveliniz aşağı düşə bilər. Bundan başqa bəzi alış və satış problemləri yaşaya bilərsiniz. Üstəlik sizin hesabınız suspend ola bilər. Və sizin əldə etdiyiniz pullar da heç vaxt geri qaytarılmır. Bu artikli oxuyandan sonra deyə bilərsiniz ki, biz ilk sırada, yəni mən şəxsən özüm məsləhət görmüşəm ki, ilk başlarda məhsulları sürətli göndərmək üçün Amazondan istifadə edin. Təbii ki, mən hələ də məsləhət görürəm ki, yeni başlayanda məhsullarınızın sürətli çatdırılması üçün retail mağazalardan istifadə edin. Amma bunun çox davamlı olması, yəni uzun bir müddət ərzində davamlı olaraq retail mağazalardan məhsul yükləməyinin suspend səbəbi ola bilər. Amma bunu da eləməyin yolları var. Əgər retail mağazalardan məhsullar yüklüyürsünüzsə və satırsınızsa, TrackerBot-dan istifadə eləmək məsləhətdir. Çünki TrackerBot-un bəzi paketlərində, yəni starter paketindən yox, ondan yuxarı paketlərdə biz məhsulların çıxış nöqtələrini gizləyə bilərik. Yəni, eBay bizim məhsulu haradan çıxardığımızı, hansı mağazadan və yaxud hansı lokasiyadan çıxardığımızı bilmir. Ona görə də bunlardan istifadə edərək eBay-dən gizlənmək mümkündür. Amma bu, təbii ki, elə də təhlükəsiz bir dropshipping növü deyil. Növbəti edəcəyiniz bir şey müştərilərlə əlaqənizi maksimum səviyyədə tutmaqdır. Yəni müştərilərin problemlərini olduğunca tez həll eləmək, onlarla yaxşı əlaqələr qurmaq və ondan əlavə izləmə kodlarınızı maksimum tez şəkildə ora daxil eləmək sizdə belə bir güvən yaradır və eBay əgər sizin retail mağazalardan dropshipping elədiyinizi bilsə belə bu halda sizə güzəş deyir. Yəni görür ki, siz müştərilərlə əlaqələrinizi yaxşı saxlayırsınız və müştərilər sizdən razıdır. Ona görə də sizin retail mağazalardan dropshipping eləməyinizə göz yumur. Təbii ki, bu da ondan irəli gəlir ki, eBay üçün ilk növbədə müştəri məmnuniyyəti dayanır. İndi isə gəlin daha dərininə. Təbii ki, eBay-də bizi suspend edəcək bir neçə mühüm səbəb var. Bunlardan ən başlıcası məhsulları göndərməmək və yaxud tracking kodlarını yükləməməkdir. Növbəti olaraq eBay-də doğrulanmamış məlumatlarla məhsul yükləməyə çalışmaqdır. Məsələn, siz burada hesabınıza gələndə Account Settings hissəsinə daxil oluruq və bu hissəyə daxil olanda Personal Information hissəsi var. Burada daxil olandan sonra burada gördüyünüz bütün məlumatlar doğrulanmalıdır. Yəni, əgər bu məlumatlar doğrulanmayıbsa və siz satıcı hesabı birbaşa məhsul yükləməyə çalışırsınızsa, bu təmiz suspend səbəbidir. Növbəti səbəb aqresiv şəkildə məhsul yükləməkdir. Yəni, xüsusilə yeni başlayan dostlarımız mağazalarını açırlar və onlara yüksək bir satış sayı veriləndə, yəni satış limiti veriləndə başlayırlar gündə 200 dənə məhsul işləməyə. Xüsusilə bu məhsullar başqa kateqoriyalardan olur və bu artıq eBay üçün suspend səbəbidir. Növbəti səbəblərdən biri eBay-ə VPN-lə daxil olmaqdır. Yəni, əgər browserinizdə VPN varsa, onu hər dəfə eBay-ə daxil olanda yoxlayın. Birdən açıq buraxsanız, eBay sizi birbaşa suspend edə bilər və bu suspend çox güman ki, heç cür həll olunmur. Daha bir önəmli məsələ eBay mağazanızı bütün gərəkli məlumatlarla doldurmaqdır. Buna məhsulların çıxış yerləri, geri dönüş yerləri və s. aid ola bilər.
Bunu da məhsul işləyəndə ayırlamağınız lazımdır. Növbəti olaraq tədarükçülərimizdən bəhs edə bilərik. Yəni, əgər tədarükçümüz məhsulun kargo nömrəsini vermirsə, müştəri xidmətləri yaxşı çalışmırsa, sifarişi çox gec göndərirsə, burada axır əvvəl problem yarana bilər. Ona görə də tədarükçü seçəndə diqqətli araşdırmalısınız. Xüsusilə Amerikada satış edənlər AliExpress-i seçməsinlər. Əvəzinə sizcə dropshipping-dən istifadə etmək mümkündür. Daha bir risk təşkil edən şey API proqramlarla məhsul işləməkdir, yəni üçüncü tərəf proqramlarla. Burada bəzi proqramlar var ki, bunları eBay mağazamıza bağlayırıq və onlar tədarükçülərdən toplu şəkildə məhsullar yükləyə bilirlər. Xüsusilə də yeni hesablar bu cür proqramlardan istifadə edəndə suspend olma ehtimalları var. Amma CJ Dropshipping bunlara aid deyil. Növbəti səbəb Vero və Replica məhsulları işləməkdir. Bunlar da suspend olmağımıza səbəbdir. Vero məhsullar məşhur markaların məhsullardır ki, burada suspend olanda çətinliklə də olsa geri qaytarmaq mümkündür. Amma Replica məhsullar, yəni orijinal məhsulların kopyası olan keyfiyyətsiz məhsulları işləmək və satmaq həm müştərilərə əsəbləşdirir, həm də eBay tərəfindən bağışlanmır. Və bugünlük də bu qədər. Digər videolarda görüşmək ümidi ilə hələlik.